70'den çox uşaq 5 ay ərzində öyrəndiyi bilik və bacarığını nümayiş etdirmək üçün əlindən gələni etdi. İki modul üzrə təşkil olunan yarışın qaliblərini müəyyənləşdirmək elə də asan deyildi. Çünki balacaları bir-birindən çətin tapşırıqlar gözləyirdi. Koreya dövlət məktəblərində də istifadə olunan robototexnika modulu Neobot'da yarış 3 kateqoriya üzrə təşkil olunur. Labirint, Robomission və Neobot Masterclass. Bu kateqoriyaların hər biri üzrə tələb olunan tapşırıqlar təbii ki, fərqlənir. Kateqoriyalardan biri gördüyünüz kimi Mission kateqoriyası. Niyə Mission qoymuşuq adını? Çünki 3 missiyadan ibarətdir. Yəni uşaqlar 3 mərhələni keçməyə çalışacaqlar. Mission kateqoriyasında 8 komanda var. Hər komanda 2 nəfərdən ibarətdir. Burada 2 nəfərin ikisinin də öhdəliyinə bir iş düşür. Biri robotun idarəsi ilə məşğul olur, biri isə kənarda konstruksiya ilə məşğul olur. 3 missiyanı da bitirən, ən tez müddətdə bitirən şagird qalib gəlir. Labirint kateqoriyasında yarış həm də zamana qarşıdır. Burada uşaqlar özlərinin hazırladığı robotlarla labirinti ən qısa müddətdə keçməyə çalışırlar. Məsələn, sensorlarla işləməyi, receiverla işləməyi, şunulu portda işləməyi, sarı beyin, mavi beyin, onların hamısını öyrənmişəm. Bəs bugün yarış necə keçdi? Yaxşı, 43 saniyə labirinti bitirdim. Neobot modulunun 3-cü kateqoriya yarışı Construction adlanır. Burada uşaqların əsas məqsədi öncədən müəyyənləşən robotu ən qısa zamanda yığıb bitirməkdən ibarətdir. Əlbəttə ki, yarışın qalibi ən sürətli olandır. Mən 3-cü dəfədir bu yarışa gəlirəm, turnirə. Mən yığmışam Mars Bey'ni 7 dəqiqə 40 saniyə. Bəs bundan əvvəl qalib olmuşdun? Xeyr, bu 1-ci dəfədir. Necə bir hissi? Sevinmişəm çox. Mars beynini düzəltmişəm 7 dəqiqəyə 40 saniyə. M-Bot modulu üzrə ondan çox uşaq birincilik uğrunda mübarizə apardı. Kosmik bir mövzunu götürmüşük. Xəritəmiz kosmik yer kürəsindən bağlıdır. Uşaqlar o xəritənin üzərində 3 dənə planetə getməlidirlər. Planetdən kosmonavta lazımı olan elementləri götürməlidirlər. Daha sonra günəşə dəymədən, kometalara dəymədən geri qayıtmalıdırlar. Modulun özəlliyi uşaqlara sıfırdan robot quraşdırılması, idarə edilməsi metodlarının öyrədilməsidir. DOST İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzinin benefisiyarları da yarışda iştirak edirdi. Hazırlıq mərhələləri, dərslər olubdu. Bizim benefisiyarlarımız və buranın tələbələri ilkin olaraq o robotların tanışlıq mərhələsi, onun qurulma mərhələsindən, yaradılma mərhələsindən keçib. Hazırda isə bir növ yekun nəticə olaraq bugünkü yarışda öz bilik və bacarıqlarını nümayiş etdirəcəklər. Uşaqların həm əyləndiyi, həm də müasir bacarıqlara yiyələndiyi tədris mərkəzi ildə 2 dəfə yarış təşkil edir. Məqsəd şagirdlərin bilik və bacarıqlarını ölçməklə yanaşı, onları motivasiya etməkdir. Sədaqət Süleyman, Bağır Kərimov, Teleseher.